Salam aleyküm şeyx. Və aleykum salam və rahmetullah bərəkatuhu. Peşəsi insanları hakimə qarşı qızıqlandırmaq olan bəzi şəxslər sələflərin hakimə qarşı çıxmaq olmaz çağırışından narahat olub deyirlər ki, Peyğəmbər belə söz deməyib, deyə də bilməz, çünki özü də hakimlərə qarşı vuruşub. Bu nə dərəcə doğru fikirdir? Elhamdülillah. Görürsən, adam cahildir. Lakin məcbur, hər halda şübhə yayır da, şübhədir. Heç bir, nə ki bizim Peyğəmbər sallallahu aleyhi ve sellem, heç bir Peyğəmbər hakimə qarşı çıxmayıb. Heç bir Peyğəmbər miting eləməyib. Heç bir Peyğəmbər insanları haqsız yerə kan tökdürməyib. Heç bir Peyğəmbər. Bir dənə Peyğəmbər misal gətirəməzsən ki, hakimə qarşı çıxıb. Hakimiyyətinə qarşı. Sadəcə etiraz nə deyildi? Etiqad cəhətindən. Tevhiddə. Allah şərik qoşurdular. Bütlərə, pirlərə gedirdi cəmaat. Peyğəmbərlər deyirdi, bu pirlərə gedməyin. Allahla münasibətimizi düzəldi. Aydındır. Onlar sadəcə savadsız insanlardır. Nə olsun dindən biraz indi. Metrodan alan iki dənə kitabı oxuyub. Elə bilib ki, dindən başı çıxıb. Savadsızdır. Bəli. Həmçinin deyir ki, sələflər deyirlər hakimə qarşı çıxmaq olmaz. Amma bu qüvvə olana qədərdir. Əgər qüvvə olsa, sələflər öz fikirlərini dəyişəcəklər. Yox, səhv salır. O sələflərlə, ümumiyyətlə sələfliyi çoxsu başa düşməyib. Və ya bəziləri bilir, düzgün təqdim eləmir sələfləri. Xavariclərlə, bəziləri IŞİD-lə bağlayır, bəziləri xavariclərlə, bəziləri radikallarla. Sələfliyi əksinə, sələfliyi yeganə cəmaatdır ki, onlarla mübarizə aparır, heç nəsiz. O adam görsən savadsızdır. Ya sələfliyi başa düşməyib indiyəcən. İkinci, bizim üçün fərqi yoxdur, qüvvə var, yoxdur. Olmaz hakimə qarşı çıxmaq və salam. O, müxaliflər deyir, ixvan meyllilər. Bəli, onlar hələ fikirlər var onlarda. Onlar hətta deyirlər ki, məqsədə çatmaq üçün bütün vasitələrdən istifadə edə bilərsən. Hətta müxalif olsa belə şəriətə vasitələr. Olmaz elə, olmaz. O səhv salır. Səhv salır. Biz sələflər fərqi yoxdur, bizim üçün qüvvə var, yoxdur. Hakimə qarşı olmaq çıxmaq və salam. Maraqlısı ki, özü də sevinir. Deyir, mənim də qüvvəm olsa, mən də çıxaram hakimə qarşı. Vallahi nə bilim, hələ adamlar savadsız adamlardır. Savadsız adamlardır. O hələ, o bizim başa düşmür hakimə qarşı çıxmaq, nə fəsadları var. Elə bir ki, hakimə qarşı çıxmaq halvazaddır. Bir çevrilsin, dünyaya baxsın, nə baş verir. Bəli.